20-ci ildə Azərbaycanın 44 günlük vətən mübarisəsi zamanı qazandığı hərbi qələbə və bu hərbi qələbədə Rusiyanın rolu ilə bağlı 2 ildən çoxdur ki, ictimai rəydə Ermənistanın ictimai rəyində çox ciddi iş aparılır ki, Rusiya bizi sattı, Rusiyaya güvənmək olmaz, Rusiya istənilən an bizi yarı yolda qoya bilər və müharibənin Azərbaycanın qələbəsi ilə başa çatmasında Rusiyanın da müstəsna rolu olub və bu fikrin geniş yayılması Erməni cəmiyyətində də, Ermənistan cəmiyyətində də Rusiyaya qarşı ə, belə deyək, fikirlərin artmasına səbəb oldu və postsovət məkanında nadir ölkələrdən biridir Ermənistan. Putinün əleyhinə, Rusiyanın əleyhinə mitinqlərdə keçirildi. Rusya bayraqları yandırıldı, Putinün portretləri yandırıldı. Və indi dünən də yeri gəlmiş olan, eee, Katamentin iclasından öncə bir mitinq təşkil edildi. Orda güya Paşinyan aidiyatı yoxdur, amma orada QHT-lər təşkil edildilər. Hansılar ki, Paşinyan komandasına çox yaxındılar. Hı. Və Erməni əhalisi, Ermənistan əhalisi artıq bu fikrə öyləşdirilir. Ki, ki Rusiya bizim. Bəli, Rusiya varmış. bizim ən azından dostumuz deyil, ən azından bizə yardım eləmir. Bizə Fransa lazımdır, bizə Amerika lazımdır, bizə Qərb lazımdır. Hətta ə, bir ə, daha irəli gedərək bu sentyabr hadisələrindən sonra Onların bəzi politoloqları, bəzi e, e, bələdiyyəkdə e, siyasi icmalçıları Ermənistanı Ukrayna ilə, Azərbaycanı isə Rusiya ilə müqayisələməyə başladılar ki, Azərbaycan da avtoritar rejimdir. Biz demokratiyə, qında avtoritarizmlə demokratiyanın mücadiləsi gedir. Bu alınmadı. Bu hal e, bu dünyada bu fikir e, ciddi qəbul olunmadı. Çünki faktiki olaraq ə qərb dövlətlərindən də ə, cavab gəldi ki, siz Avrasya ittifaqının üzvüsünüz, Gömrük ittifaqının üzvüsünüz, kol Hı. kollektiv təhlükəsizlik komitəsinin qurumunun üzvüsünüz. Yaxşı, necə olur ki, Azərbaycan bunların heç birinin üzvü olmuyor, olmuyor. Rusiyaya daha yaxın oldu, amma siz Rusiyadan daha uzaqda oldunuz. Şübhəli iddiaları da Rusiyanın bu bölgədə qalmasına şərait yaradır. Təbii, yani, təbii, təbii və burada ə, qərbin indi indiki strategiyası da ondan ibarətdir ki, Ermənistan cəmiyyətində Rusiya lehnə olan bu fikirləri konsolidasiya etsin və Ermənistanın Rusiyanın caynağından, nə bilim, təsirindən yavaş-yavaş aralanmasına nail olsun. Amma burada bir önəmli, ciddi bir məsələ var. Mən özüm şaxsan bir neçə xarici konfranslarda da bu aylar ərzində iştirak edərkən də ə, Avropalı siyasətçilərə də bu barədə öz fikirlərimi demişəm. Əgər doğudan da belə bir fikir varsa ki, Ermənistanın Qərbə inteqrasiyasını və Rusiyanın getdikcə azalan nüfuzu, Ukrayna bataklığına batması, Ukraynada çox ciddi nüfuz itkisi və ümumiyyətlə Rusiyanın gələcəyinin sual altına qalması və Cənubi Qafqazdan da inşallah ki, keçid tezi çıxması prosesi müzakirə olunursa və burada Fransa məsələn Rusiyanı əvəz etmək istəyirsə Ermənistanda və Ermənistanı Qərbə inteqrasiya elətdirmək istəyirlərsə, bunun coğrafi, siyasi və iqtisadi yolu Azərbaycan və Türkiyə ilə normal münasibətlərdən keçir. Yəni evet. məntiqlə də Türkiyə üzərindən inteqrasiya olunmalıdır. Evet. Ermənistan Qərbə başqa bunun da coğrafi, nə siyasi, nə də iqtisadi rıçaqları yoxdur. Evet. Qərbün səfi burda oldu və o cümlədən ən böyükdə Fransanın səfi burda oldu ki, Azərbaycan və Türkiyənin maraqlarına toxuna biləcək açıqlamalarla bu inteqrasiyanı həyata keçirməyə çalışdılar. Və bu da çox ciddi problem yaratdı və indi son zamanlar bu problem artıq Azərbaycanla Fransa arasında məsələn ciddi fikir ayrılığına və siyasi ritorikanın kəskinləşməsinə səbəb oldu. Amma mənim düşüncəm ondan ibarətdir ki, bəli, strateji perspektivdə Rusya zəifləyəcək. Cənubi Qafqazdan da çıxacaq, başqa yol yoxdur və Azərbaycanın Xankəndi və ətrafında yerləşdiyi dırnaq içində sülh məramları da Azərbaycandan çıxacaq. Amma bu belə asan proses deyil. Çünki Ermənistan iqtisadiyatının 72 faizi Rusiyadan asılıdır. Birbaşa Rusiyadan asılıdır. Ermənistanda hərbi baza var və 44-cü ilə qədər səfələmirəmsə müqavilədə ə, onların qalması hələ bir 22 illə orada qalması müqaviləsi var. Bundan başqa sərhəd Ermənistan sərhədlərini Rusiya sərhədçiləri qor qoruyur. Bundan əlavə Ermənistanın hüquq mühafizə və ordu hissələrinə hələ də Paşinyan tam nəzarət edə bilir. O da Moskvanın nəzarət altındadır. Ona görə də Qərb çox belə asan loxma kimi görməməldir və daha ciddi və daha fundamental məsələlərlə məsələlərə fundamental yanaşmalıdır. Əgər doğrudan da cənubi Qafqazın Rusiya vəsı Rusiyasızlaşdırılması projesi varsa, mən əminəm ki, var. Bunun həyata keçirilməsi addım-addım olmalıdır və Azərbaycanla Türkiyə ilə birgə bu proses həyata keçirilə bilər. Çünki Faktiki olaraq Ermənistanın hərbi məsələdə və təhlükəsizlik məsələsində zəmanətini Fransa yox, məs Türkiyə ilə Azərbaycan verə bilər. Çünki bu da dostluq münasibətləri, normallaşma münasibətləri, sərhədlərin tanınması, qarşılıqlı ərazi bütövlüyünün tanınması bütün mullar fonunda baş verə bilər. Amma ikinci bir məsələ də ondan ibarətdir ki, Ermənistan hələ də çalışır. Buna bu bu ornun daxilində bir siyasi cərayan da var ki, Rusiyadan istifadə etməklə, Katametdən istifadə etməklə e, Azərbaycanaz təziqlərin artırılması. Bax bu günkü sammit və dünən Qarışıqlar Nazirliyinin nazirlərinin baş tutduqdan sammiti. Bu yöndə Ermənistanın daha çox güzəşt əldə etmək cəhdidir. Hı -hı. Əgər e, Rusiya və ya xodda kollektiv təhlükəsizlik təşkilatı bu güzəştü verəcəksə, Bu avtomatik olaraq Azərbaycanla münasibətləri kəskinləşməsinə səbəb olacaq həmin ölkələrin. Yox, əgər verməyəcəksə, heç bir zəmanət olmayacaqsa, bu Paşenyanın anti-Rusiya ritorikasının cəmiyyətdə daha da güclənməsinə səbəb olacaq ki, daha biz orada niyə qalaq? Əla məqsəd də deyəsən odur. Çox güman ki, məqsəd odur. Mən sizinlə razıyam, amma yenə təkrarlam, bu asan proses deyil. Bu illərə yayılacaq bir prosesdir və Ermənistan da indi bir tərəfdən də Azərbaycanla normallaşma münasibətlərin normallaşmasını istəyir. Görünən odur ki, belə bir əyləm var. Amma Qarabağ məsələsini, Xankəndi və ətrafı məsələsini öz üzərindən atmağı düşünür, maddi olaraq, təhlükəsizlik olaraq, hərbi olaraq bu yükdür Ermənistan çeynində. Məndə də sizə haşiyə olaraq çıxaraq onu da deyim ki, məsələn, bu yaxınlarda mən ə, Avropa şəhərlərinin birində, Praqada bir konfransda olarkən Ermənistandan gələn nümayəndə heyətinin çox maraqlı bir cümləsini eşitdim. Paşinyana yaxın bir politoloq idi. <coughs> dedi ki biz 298 milyon dollar pul ayırmışıq bu il hə. 21-ci il. Gələn il üçün də 318 milyon olacaq hə. dollar pul ayırmışıq qondarma e, qurumunun maliyyələşməsinə. Hə. Faktiki olaraq o pulun böyük bir hissəsi korrupsiya yolu ilə mənimsələnir, hə. hə. Sarkisyana Köçəryana ötürülür. Bu hə. onlar da bizim komandaya qarşı, Paşenyana qarşı hə. o puldan istifadə edərlə mübarizə aparırlar. Yəni burada Ermənistan bu yükü üstündən atmaq istəyir. Amma daha big formada eləmək istəyir bunu. Necədir? Bunu Azərbaycanı yox Rusiyanın üzərinə atmaqla, Rusiya ilə Azərbaycanı qarşı-qarşıya qoymaqla bu prosestdən çəkilmək istəyir və ə, ə, bu kollektiv təhlükəsizlik təşkilatı məsələsində də bundan istifadə eləyir. Yəni bu əgər alınmasa, çox güman ki alınmayacaq. Ən azından Qazaqstan, Qırğızistan, Belarusiya Azərbaycanla Hı. münasibətlərin körəlanmasını istəməz. Qazaqstan ümumiyyətlə Azərbaycanla yeni bir səhifə açdı və getdikcə də daha çox inkişaf eləyəcək bu münasibətlər. Ümumiyyətlə Azərbaycanın Orta Asiya Türk cümhuriyyətləri ilə münasibətlərinin daha da genişlənməsinin şahidi olduq son 1 ili götürsək və həm də türk dilli dövlətlərin birliyinin getdikcə daha çox ətəqana gəlməsini belə deyək formalaşmasının da şahidə oluruq. Ona görə mən inanmıram ki, orada Ermənistana hansısa bir dəstək mesajı çıxarbilər. Əksinə sülhə çağırış olacaq çox güman. Amma bundan da istifadə edəcək, başa düşün yan. Bundan sonrakı dövrdə Rusiyanın Cənubi Qafqazal, o cümlədən Ermənistan sıx Ermənistandan sıxdırılması üçün hələ növbəti dəfə bir giravə düşəcək. Amma Rusiya ilə Azərbaycanın Qara Qov məsələsində, Xankəndi məsələsində gecikəci fikirlərinin toqquşması münasibətlərinin toqquşması qaçılmazdır. Çünki ordakı rus məramların, mən onların rus məramlı adlandırılmasına daha çox tərəfdariyam. Əslində o bölgənin Rusiyaya inteqrasiya olunması üçün hər şey edirlər, Azərbaycana yox. Bu gün həmin bölgəni Xankəndi və ətrafında yaşayan ermənə əsilli azərbaycanlıların çünki azərbaycanlı vətəndaşlığı tanımadır. Azərbaycanın inteqrasiyasının qarşısında duran ən böyük maneə Rusiyadır. Rus məram təbi. Çox